rəsmilə məlumatına görə aprel 26-da Rusiya və Fransa prezidentləri Qarabağ münaqişəsi ətrafındakı vəziyyəti müzakirə ediblər. Xəbərdə deyilir ki, tərəflər bildiriblər ki, Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasının müxtəlif aspektləri, o cümlədən atətin Minsk qrupu çərçivəsində koordinasiyaya hazırladılar. Siyasi şərhçi Rauf Mirqədov deyir ki, elə görünür ki, Fransa münaqişənin nizamlanmasında fəallığı artırır. Onun sözlərinə görə burda prezident Emmanuel Makronun öz daxili maraqlarına hesablanmış addı larda ola bilər. Fransa da erməni lobisi kifayət qədər güclüdür. böyükdür. seçkilərə təsir imkanları var. bəzi bəzi bələdiyyə tövlüklükdə ümiyyətlə erməni pərəst qüvvələrinin əlindədir məsələn və illər. Ona görə də yəni ki Makronun maraqlanması, fəallığının fəallığının Digər ə, səbəbi ondan ibarət ola bilər ki, o müəyyən mənada sad reytingin kifayət qədər yüksək olmasında maraqlıdır. Maraqlıdır, çünki ə, bildiyiniz kimi, Fransa da çox ciddi problemlər var, daxili problemlər var və prezidentin və onun partiyasının reytingi kifayət qədər aşağı düşüb Keçən il oktyabrında 44 günlü müharibə vaxtı Azərbaycan prezidenti İlham Əliyev demişdi ki, Makron münaqişədə tərəf tutur. İlham Əliyev bunu deyərkən Fransa 24 telekanalının sentyabrın 30-unda yaydığı xəbərə istinad etmişdi. Həmin xəbərdə bildirilirdi ki, Fransa prezidenti Türkiyənin hərbi bəyanatlarından çox narahattı. Bu Qarağəbəğə yenidən geri qaytarmaq üçün Azərbaycanın əlqolunu açır. O Ermənistan və Ermənlərə müraciət etmişdi ki, Fransa öz rolunu oynayacaq. Dəhlici Raf Mirqədirov deyir ki, 10 Noyabr atəşkəs razlaşması ilə Rusiyanın önəmi artandan sonra nəhayət ki Fransa Abşda irəli çıxmaq niyyətindədir. A TİTİM iz qrupunun başqa bir üzv dövləti ABŞ-ın Ermənistandakı səfəri Lin Treysi Azadlıq Radiosuna bildirib ki, ABŞ açıq qalan suallarla məşğul olmaq istəyir. Döyüşün dayanmasında Rusiyanın rolunun vacibliyi ilə bağlı heç bir şübhə yoxdur, amma gördüyümüz odur ki, hələ də həll olunmalı ciddi məsələlər var. Bunlar Dağlıq Qarabağın statusu, məcburi köçkünlər məsələsidir. Masanın üstündə bir sıra məsələlər var və bunlar ABŞ-ın və ATƏT-in Minsk qrupunun həmsədrlərinin diqqətindədir və biz istəyirik ki, bu işlərə məşğul olaq. Siyasi şərhçi Rauf Mirqədirov isə hesab elir ki, Fransa və ABŞ-ın maraqlı olduğu iki məqam ola bilər. Birincisi Rusiyanın bölgədəki rolunu azaltmaq, sülhməramlı qüvvələrin tərkibini dəyişib çoxmillətli olmasına nail olmaq, ikincisi isə yekun sülh sazişini imzalamaq və Qarabağın yekun statusuna aparan yolu açmaq. Amma şərhçi hesab elir ki, indiki halda Rusiya buna imkan verməz. Hələlik ki Rusiya Rusiya özü güclü deyil güclü deyil, cazibədar deyil. Ona görə də ətrafında zəif dövlətlərin, onlardan asılı dövlətlərin olmasını istəyir və Azərbaycanın və ya hələ Ermənistanın tam istədiyini almadan, başqa sözlə açıq şəkildə desək, yəni ki Azərbaycanın da Ermənistanın da Putin'in planlaşdırdığı və ya hələ ki bu gün bu gün həyatı keçirməyə çalışdı bütün inteqrasiya layihələrinə ə cəl, cəlb etmədən hə Putin həmin hələq şəhinin tam həllinə aparan yolu açmayacaq. Açmayacaq. Bu daimi təsir vasitəsidir. Adətən Bakıda Qarabağ danışıqlarına vasitəçilik ediyən 3 dövlətdən ikisi Rusiya və Fransa Ermənistanın mövqeyini müdafiə etməkdə ittiham edirlər. Hələlik Bakıdan Moskva ilə Paris arasında Qarabağ danışıqlarına bir reaksiya verməyiblər. Keçən ilin payızında Ermənistan və Azərbaycan arasındakı müharibə Rusiyanın vasitəçiliyi ilə dayanıb. Azərbaycan 90-ci illərin əvvəlində itirdiyi torpaqların bir qismini geri qaytarıb, amma keçmişdəki Qarabağ vilayətinin çox hissəsinə atəşkəs sazişi ilə bölgəyə gəlmiş Rusiya sülh məramları nəzarət eləyir.